Ermənilərin ateşi nəticəsində Baksel'in əməkdaşı yaralanıb. Bu barədə cinayetçi başlanılıb. Dekabrın 29-u saat 16:00 radələrində Ağdam rayonunun işğaldan azad edilmiş 7 Xırman adlanan ərazisində 1993-cü il təvəllüdlü Bakı şəhər sakini Rəhimli Anar Məhəmmədoğlunun odlu silahdan açılmış ateş nəticəsində xəsarət alması faktı ilə bağlı rayon prokurorluğuna məlumat daxil olub. Baş prokurorluqdan verilən məlumata görə ilkin araşdırmalarla Baksel Məhdud Məsuliyyətli Cəmiyyətinin əməkdaşı Anar Rəhimlinin qeyd edilən ərazidə xidməti vəzifələrini icra edərkən erməni silahlı qüvvələri tərəfindən atəşə tutulması nəticəsində xəsarət alması müəyyən olunub. Faktla bağlı Baş prokurorluğun istintaq idarəsində Cinayət Məcəlləsinin 214.2.3 Terrorçuluq, odlu silahdan və silah qismində istifadə olunan predmetlərdən istifadə etməklə törədildikdə 29, 120.2.7 2 və ya daha çox şəxsi qəsdən öldürməyə cəhd 29, 120.2.11 Quldurluq, hədə-qorxu ilə tələb etmə, terrorçuluq və ya banditizmlə əlaqədar adam öldürməyə cəhd 128.3 Qanunsuz olaraq odlu silah, partlayıcı maddə əldə etmə, başqasına vermə satma, saxlama, daşıma və gəzdirmə mütəşəkkil dəstə tərəfindən törədildikdə və digər maddələr ilə cinayət işi başlanılıb. Hazırda iş üzrə istintaq davam edir.